Ermənistanın özünü saldığı blokada vəziyyəti. Bəli, dövlətlər var ki, onları blokada vəziyyətinə saldılar, amma elə dövlətlər var ki, onların hakimiyyətlərinin dəyişikləri və aparılan siyasətlər və regional təsirlər, onların öz ideoloji siyasətlərini qura bilməməsi onları özlərini blokada vəziyyətinə gətirib çıxarır. Bu gün də Ermənistan hələ bir vəziyyətdədir. Və bu günlərim eyni zamanda biz qeyd etməliyik ki, Türkiyə Cənubi Qafqazda ümumiyyətlə təhlükəsizliyin qorunması və möhkəmləndirilməsində mühüm dövlətlərdən, önəmli dövlətlərdən biridir. Bunu Ermənistan rəhbərliyi də gözəl bilirlər. Ancaq ki, eyni zamanda Türkiyənin Cənubi Qafqazda artan rolu və təhlükəsizlik maraqlarının qorunması baxımından artan rolunun əsası ilə Şuşa bəyannaması ilə əslində qoyulubdur və bu bəyannamanın irəli gələn məsələlərin özünün bax bu danışıqlar prosesi elə həmin o məsələlərin həm də bir davamı kimidir. Və bu məsələlər bilvasitə, dolayısıyla Ermənistanla yaxınlaşmada birbaşa bilvasitə eyni zamanda Azərbaycan, Türkiyə və Türkiyə, Ermənistan, Azərbaycan, Ermənistan maraqlarının, təhlükəsizliyinin Cənubi Qafqazda qorunması məsələlərinə xidmət edir və Ermənistan tərəfi də gözəl başa düşür ki, bu təhlükəsizliyi, bu maraqların qorunmasını ümumiyyətlə öz üçün, özünü bu düşdüyü blokadadan çıxarmaq üçün yalnız və yalnız vaxt var idi ki, bunlar eyni zamanda Paşinyan hökuməti müəyyən dərəcədə özünü siyasi blokadada vəziyyətinə də salmışdı. Ancaq indi bunlar üçün ən təhlükəli olan bir vəziyyət bu iqtisadi blokadadır. Çünki iqtisadi blokadalarının bunları özlərinin saldığı iqtisadi blokadaları davam etdikcə, bunların eyni zamanda ideoloji problemləri də artır bu Ermənistan cəmiyyətinin. İdeoloji problemləri də artır. Və onu Paşinyan hökuməti çox gözəl başa düşür ki, ideoloji problemlər indiki dünyada cəmiyyətin ideoloji problemləri artdıqca bu kommunikasiyaların ləngiməsinə səbəb olacaq. Çünki müxtəlif qüvvələr ortaya çıxır, müxtəlif xaricdən təsirlər artır və müxtəlif rıçaqları, müxtəlif qüvvələr xaricdən ələ keçirir. Və bu baxımdan Türkiyə ilə, qardaş Türkiyə ilə Ermənistan rəsmilərinin bu istiqamətdə olan yaxınlaşmaları onu göstərir ki, Cənubi Qafqazda təhlükəsizlik üçün yeni bir platforma açılır. Bir platforma və bu platforma mənə elə gəlir ki, əvvəlkilərindən daha fərqli, daha möhkəm, daha əsaslı olacaq. Çünki yenə də qeyd edirəm, burada geosiyasi olaraq yaxın dövlətlər, yaxın maraq dövlətləri, geosiyasi sferada olan dövlətli maraqları təhlükəsizliyin qorunmasında maraqlıdırlar. Belə olan halda kənar dövlətlərin də bununla razılaşmaması qeyri-mümkün məsələdir. Və eyni zamanda bir məsələ də qeyd etməsi məsələlərdəndir ki, son dövrdə Ermənistanın özünün daxilində baş verənmiş bu gərginliklər məsələsi. Ermənistan özü də, hakimiyyəti də və Paşinyan hökuməti də gözəl anlayır ki, yaxın görəndə müxalifətin bunun ölkədə baş qaldırdığı və müxtəlif etiraz məsələləri və nə qədər həbs olunanlar oldu orada və bütün bunun hamısını ən azı dəstəkləyən, buna təsir edən Avropa dövlətlərindən olan misyonerlər var. Bunu Paşinyan özü gözəl anlayır, başa düşür. O etiraf etmir bəzən bunları, çünki bəzən o aldığı müəyyən qrantlar, bu yaxın zamanlarda aldığı qrantların maraqları onu bunu deməyə, etiraf etməyə imkan vermir. Ancaq ki, birbaşa o da gözəl anlayır ki, onun hakimiyyəti üçün təhlükə daha çox qərbdəndir, daha çox Avropanın bütün dövlətlərini deməzdir, müəyyən dairələrindəndir. Ki, onlar Paşinyan hökuməti əgər onları eşitmirsə və bu zaman bu hakimiyyəti üçün onun potensial təhlükə yaratsınlar. Ona görə də Paşinyan da öz hakimiyyətinin möhkəmlənməsi üçün, eyni zamanda bu sabitliyin qorunması, Qafqazın, bilsiniz, onlar da gözəl anlamalıdırlar ki, Cənubi Qafqazın təhlükəsizliyi ilə keçir onların da suverenliyi. Əgər o suverenliklərini, Azərbaycan suverenliyini möhkəmləndirib, Azərbaycan ərazi bütövlüyünü təmin edib, tarixi ədaləti bərpa edib, və burada qalır Gürcüstan öz səviyyədə qat-qat Ermənistandan yuxarı bir səviyyədədir öz suverenliyi baxımından. Amma Ermənistan isə Ermənistanın indiyəcən olan siyasi hakimiyyət dairələrinin apardığı siyasət Ermənistanı elə bir usurma salmışlar ki, Paşinyan hökuməti onları çıxara bilmir oradan. Ki, onları suverenlik xəttinə çıxara bilmir. Buna görə də Paşinyan ən ağıllı bir addım olar ki, bəli, Türkiyə ilə, Rusiya ilə regionda münasibətlərini normal şəkildə saxlayasın və bu zaman mənə elə gəlir ki, o
kommunikasiya blokadasından, peki özlərini saldığı kommunikasiya blokadasından özlərini çıxarda bilərlər və yaxın dönəmdə eyni zamanda bu sülh müqaviləsinin də yaxınlaşmasını sürətləndirə bilər. Bilirsiniz, sülh müqaviləsindən danışanda çox zaman bəzən biz deyirik ki, bu konstitusiyalar dəyişməlidirlər, onlar konstitusiyalarında irticaçı maddələr var. Bəli, bunlar belədir, bunlar tamamilə doğrudur. Ermənistan konstitusiyasında hal-hazırda sülhün tələblərinə cavab verməyən maddələr vardır. Ancaq bir məsələ də vardır ki, cəmiyyətin özü 30 il ərzində Ermənistan cəmiyyəti hansı ideologiya sürüklənib, neofaşizm ideologiyası sürüklənib, bu referenduma hazırlıq lazımdır, cəmiyyətin hazırlığı lazımdır. Və cəmiyyəti hazırlamaq üçün də üzr istəyirəm, ilk növbədə cəmiyyət ideoloji olaraq mariflənməsi üçün kommunikasiyalar açılmalıdır.